Narıncı zonada tətbiq olunan məhdudiyyətlərin ilk günündə əməkdaşlar üçün cəzənin alınması ilə bağlı 47.427 dövlət və özəl təşkilat, o cümlədən hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxs üzrə 690.330 aktiv icazə qüvvədədir. Asan xidmətdən verilən məlumata görə, evdən çıxmaq istədiklərinə dair vətəndaşlar tərəfindən icazə əldə etmək üçün SMS ilə 8103 qısa nömrəsinə 511.419 SMS göndərilib. Onların da 29% aidiyyatı olmayan məzmunla bağlı göndərildiyindən təsdiq cavabı almayıb. SMS-lərin 99,4% 1 dəqiqə ərzində cavablandırılıb.